İsmayıllı'da evində narkotik vasitə və odlu silah gəzdirən şəxs saxlanılıb. Daxil olmuş məlumat əsasında keçirilən tədbir zamanı narkotik vasitə daşımaqda və gizlətməkdə şübhəli bilinən rayon sakini Elmir Yaqublu saxlanılıb. Saxlanılan şəxsin yaşadığı ünvana baxış keçirilərkən, oradan selofan torbada narkotik vasitə olan qurudulmuş marixuana, eləcə də qanunsuz olaraq saxladığı ov tüfəngi aşkar edilərək götürülüb. Faktla bağlı polis şöbəsində cinayət işi başlanılıb, istintaq aparılır. Odlu silah almıştım. Kırak yerde yaşıyordum. Yine narkotikten hem uzak olsun. Pişmanım hem elimde. Yine bütün amdanda özür istiyorum.